Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi ötən gün müğənni Zeynfira İbrahimovanın anası Ceyran xanım vəfat edib. Bir az axşam azı istinadən xəbər verir ki, sənətçi koronavirustan dünyasını dəyişən anasının tabutunu öz çiyini üzərində daşıyıb. Mərhumu son mənzilə yola salan İbrahimova sosial şəbəkədə video paylaşaraq bunları yazıb, anam ciyərimi kül etdin, sən mənə qıymazdın axı. Məni tək qoydun bu zalım dünyada, belimi büktün, qamətimi əydin.